Vaxtınız xeyir olsun, Kanal İstin Efrində bilik xəzinəsini izləyirsiniz. Tarix keçmişimizin bizə miras qoyduğu ən böyük xəzinədir. Əlbəttə ki, bütün xalqların tarixində çox sevincli günlərlə yanaşı onun qan yataşına çevrilmiş faciəli günlər də var. Və bu gün də Azərbaycan xalqı üçün belə faciəli günlərdən biridir. Belə ki, ümumili liderimiz Heydər Əliyevin 26 mart 1998-ci il tarixi sərəncamı ilə bugün Azərbaycanlıların soyqırım günü elan olunub. Qeyd edeyim ki, tariximizi silmək, onu unutmaq olmaz. Çünki tarixini unudan xalq ölmə məhkumdur. Amma Azərbaycan xalqının igid oğulları, cəsur oğulları olduqca əlbəttə ki, tariximizə qırmızı hərflərlə yazılmış sevincli günləri biz gətirə bilərik. Və bugünkü gündə bizim ən böyük problemimiz torpaqlarımızın bütövlüyünün təmin olmasıdır. Və inşallah da tezliklə o gün uzaqda deyil ki, tezliklə biz buna nail ola biləcək. Və torpaqlarımızın bütövlüyünün təmin olunduqdan sonra isə bugün də bizim tariximizə qırmızı hərflərlə yazılacaq və heç vaxt biz bugünü unutmayacağıq. Mən bilik xəzinəsini istəyirəm start verək, vaxt itirmədən və bugün də bizim çox bilikli, istedadlı uşaqlarımız olacaq ki, biz onlarla bugün yarışacaq. İlk komandamızı dəvət eləyəcəm. İlk komandamız 12 saylı orta məktəbdir. Buyurun uşaqlar. Komandamız 12 nömrə komandası. Xoş gördük sizi. Komanda kapitanı Röya və Eşkin bizimlə bərabərdir bugün. İstəyərdim Röya sizi tanıyaq. Röya Mustafayeva, Şəkər 10 saylı orta məktəbin 11-ci sinif şagirdiyəm. 4-cü ixtisas qrupuna hazır olsun. Aydın Eşkin, mikrofonu götürün zəhmət olmasın. Əhmədov Eşkin, 12 saylı tam orta məktəbin 9-cu sinifində oxuyuram. 3-cü qrup ixtisasına hazırlaşım. Uğurlar olsun sizə. Mən istəyərdim, bütün komandalar gəldikdən sonra mən hər birinizə mən bu sual vermək istəyirəm ki, əgər sizə sual verirlərsə və yaxud da hər hansı bir yerdə Azərbaycanın kənarda bugün haqqında nə demək istəyərdiniz? Bugün haqqında məsələn digər, yəni hansı ki bugündən xəbərdar olmayan insanlara nə söyləmək istəyərdiniz? Bu həqiqətləri necə açıqlayardınız? Amma bütün komandalar gəlsinlər, bütün komandaların fikrini alacağım mən. İkinci komandamız 19 saylı orta məktəbdir. Zəhmət olmasa gəlin uşaqlar. Kondor komandası. Xoş gördük sizə Elbrus və Ayxan. Elbrus komanda kapitanıdır və bir dəfə də artıq çıxış edib burada. Mikrofonu götürün zəhmət olmasa Ayxan. Elbrus, səni tanıyaq. Mən Musayev Elbrus. 19 saylı orta məktəbdə oxuyuram. 3-cü ixtisas qrupuna hazırlaşıram. Gələcəkdə hüquqşünas olmaq istəyirəm. Uğurlar olsun Ayxan. 19 saylı tam orta məktəbin 10-cu şagirdiyəm. 3-cü komandamız Baş Göynük Kənd Tam Orta Məktəbi və Göynük komandası. Xoş gördük sizə uşaqlar, Təyyar və Coşqun. Təyyar komanda kapitanı, səni tanıyaq Təyyar. Mən Nurullayev Təyyar, Baş Göynük 2 saylı orta məktəbdə oxuyuram, 2-ci ixtisas qrupuna hazırlaşıram. Coşqun, mikrofonu götür. Mən Səmərli Coşqun, Baş Göynük 2 saylı orta məktəbdə oxuyuram, 2-ci qrupa hazırlaşıram. 4-cü və sonuncu komandamızı dəvət eləyəcəm. Kişkənd Tam Orta Məktəbi, 2 saylı Tam Orta Məktəbi. Buyurun uşaqlar. Arzu komandası. Sərxan sizi tanıyaq, komanda kapitanı və Arzu bizimlə yarışacaq və bir dəfə də iştirak etmişdiniz oyunda. Mikrofonu zəhmət olmasa ötürün. Mən Mirzəliyev Sərxan, Kişkənd 2 nömrəli Tam Orta Məktəbin 11-ci sinif şagirdiyəm və 1-ci ixtisas qrupu üzrə hazırlaşıram və gələcəkdə neft işçisi olmaq istəyirəm və Azərbaycan Rəsulzadəsi olmaq istəyirəm. İnşallah. Arzu? Mən İbrahimova Arzu, Kişkənd 2 saylı orta məktəbdə oxuyuram və 3-cü ixtisas qrupuna hazırlaşıram. Uğurlar olsun sizə də. Bütün komandalarımız artıq öz yerlərini aldılar. Və növbədə mən istərdim ki, bugünlə bağlı olaraq bir neçə cümlə ilə məhz bugünü açıqlayasınız. Siz necə başa düşürsünüz bax bugünü və yaxud da kənarda olan kiməsə necə başa salardınız? 12 nömrə komandasından kim istəyir? Ya Eşkin ya da Röya bu sualımı cavablandırsın. Mikrofonu götürün Eşkin. 1917-ci ildə Rusiyada baş vermiş oktyabr çevrilişindən sonra Stepan Şamyanın başlığı etdiyi Bakı Soveti, Bolşevik Bakı Soveti Bakı Quberniyasında hakimiyyəti ələ keçirdi. Bundan sonra etnik erməni olan Stepan Şamyan İngiltərədən maddi yardım almışdı. Bundan sonra Stepan Şamyan Bakıda Azərbaycanlılara qarşı Bolşeviklərlə ermənilərin əməkdaşlığını təmin etdi. 31 mart ümumiyyətlə bütün Azərbaycan xalqının bütün dünyada yaşayan Azərbaycanlıların unutmayacağı bir gündür. Biz əgər tariximizi unutsaq, biz heç vaxt, heç yerdə
həm öz sözümüzü deyə bilmərik. Ümumiyyətlə xalq olaraq yer üzündən məhvə məhkum olarıq. Və biz bilirik ki, 1918-ci il 31 may soyqırımları Azərbaycan tarixində, ümumiyyətlə dünya tarixində ən böyük soyqırımlardan biriydi. Bakı quberniyasında olan bütün demək olar şəhərlərin hamısında soyqırım getmişdi. Qubada, ən çox Qubada soyqırım var və biz öz xalqımızın dəyərlərini yaşatmaq, öz xalqımızı dünyaya tanıtmaq, onun ərazi bütövlüyünü qorumaq üçün öz tariximizi və başımıza gələn müsibətləri tam dəqiqliyi ilə bilməliyik. Bütün dünyaya söyləməliyik. Gönül komandası təyyar. 1918-ci il bu gün qanlı yaddaş kimi qeyd alınıbdır. Bizə bu soyqırım qan yaddaş kimi qeyd alınıbdır, yazılıb və bizim bu soyqırım heç vaxt yadımızdan çıxmamalı və bu soyqırımı həmişə yadda saxlamalı, bir tariximi unutmamalıyıq. Arzu komandası. 31 mart soyqırımı haqqında onu demək istərdim ki, adi bir erməni xalqı 1915-ci il olmayan qondarma soyqırımı bütün dünyaya tanıtmağa çalışırsa, biz nəyə görə 31 mart qondarma özümüzün olan soyqırımı bütün dünyaya tanıtmağa çalışmayaq və buna görə də bu hər gün bu vəzifəsidir, borcudur. Aydındır. Artıq bilik xəzinəsinə start veririk, birinci mərhələyə başlayaq. Bilik xəzinəsində birinci mərhələyə start vermişik və birinci mərhələnin şərtləri ilə sizi tanış eləyəcəm. Belə ki, sizə 10 test tapşırığı veriləcək, bunu həll etmək üçün isə 2 dəqiqə vaxt veriləcək. Hər doğru cavaba görə 1 xal qazanacaqsınız, yanlış cavaba görə isə heç bir xal itirməyəcəksiniz. Şərtlər aydın oldu. O zaman komanda kapitanları mənə yaxınlaşsınlar və mən sualları sizə verim. Hər kəs yerini alsın. Və mən vaxt getdi deyəndə test tapşırıqlarını həll etməyə başlayın. Vaxt getdi. Vərəqin üzərində qeyd edəcəksiniz variantları, heç bir qaralama etməyin. Doğru cavaba görə 1 xal qazanacaqsınız, yanlışa görə isə heç bir xal itirməyəcəksiniz. Hər bir komandaya 10 test tapşırığı verilib və onu həll etmək üçün 2 dəqiqədə vaxt ayrılıb. Birinci mərhələnin sonunda isə 4 komandadan biri oyunumuzu tərk edəcək, hansı ki xalı az olacaq. Vaxtınız azalır. Ümumi fən blokundan olan 10 test tapşırığını cavablandırırsınız. Diqqətli olun. Birinci mərhələ çox əhəmiyyətlidir, çünki çox asan suallardır və ikinci mərhələyə keçid almaq üçün yüksək bal toplamalısınız. Artıq saniyələr qalıb. Fikirlərinizi yekunlaşdırın, hər bir komanda öz komanda adını vərəqin üzərinə qeyd eləsin. Komandalar öz adlarını vərəqin üzərinə yazsınlar. Vaxt bitdi, qələmləri yerə qoyun. Artıq 2 dəqiqə vaxt bitdi, demək olar ki, birinci mərhələnin əsas hissəsini biz geridə qoyduq. Komandalar nə düşünürlər, necə nəticə göstəriblər? 12 nömrə komandası. Rüya? Məncə, orta. Suallar çətin deyildi ki? Xeyr. Ümumi fən blokundan idi, bütün fənlərdən orada suallar var idi və məncə nisbətən asandıydı. Bəs neçə bal toplayacaqsınız, düşünmüsünüz bu haqda? Yox. Əmin olduğunuz cavablar var? Bəli. Neçə dəndi? Öz ixtisas qrupuna aid olanlara əminəm. Yoldaşımda herhalda. Eşkin də, mikrofonu götür Eşkin. Sən də öz ixtisas qrupuna aid olan sualları yazmışsın. Əminəm. Neçə sualdır? Neçə sual?
Dəqiq bilmirsiniz. Əlbəttə nəticələri öyrənəndə görəcək. Kondor komandası. Mən istəyərdim ki, komanda adını açıqlayasınız ilk öncə, daha sonra söyləyəsiniz ki, birinci mərhələ necə keçdi. Kondor, yəni bu Amerikada yaşayan qartal adıdır. Ən böyük qartallardan biridir. Biz də belə dedik ki, bunu qoyduq. Bu adı qoyasınız. Bəs oyun necə keçdi, Elbrus? Onun yaxşı keçdi. Nəticə zənnin bir yaxşı olur inşallah. Ayxan, mikrofonu götürün. Məncə də açıqlansın. Mikrofonu götürün. Cavablar açıqlansın. Mikrofonu daha yaxın tutun, Ayxan. Ondan sonra yaxşı var ki. Nəticəni gözləyirsiniz? Bəli. Heç bir fikriniz yoxdur, neçə bal toplaya bilərsiniz, neçə xalınız olacaq? Tam. Yox. Elbrus Bəkəvə? Nə? Yox. Dəqiq bildiyin cavablar yoxdur? Var. Neçə sualdır məsələ? 5 sual. 5. İxtisas bu. Digər komandamız Göynü komandası. Necə keçdi oyun? Orta. Çox çətin deyildi ki suallar? Yox, çətin deyildi. Zənnimcə yaxşı olanır. Yaxşı olar. Yaxşı. Coşkun sizə kömək elədi cavabları yazarkən? Kömək elətdi. Məsləhətli yazdınız yəqin ki. Məsləhətli, ortaqlı. Arzu komandasız? Biz onu deyə bilərik ki, suallar yaxşı idi, amma hadisə 5 ya da 4 düzgün cavabımız olar. 4 və yaxud da 5. Arzu ilə yəqin ki, siz də məsləhətli şəkildə yazdınız cavabları. Hər kəs öz ixtisas qrupunu yazdı. Yoxsa ixtisas qrupları eyni idi? Yox, fərqlidir. Fərqlidir. Bu daha yaxşı olur. Ümumiyyətlə, ixtisas qrupları fərqli olanda, əlbəttə ki, iştirakçılar bir-birinə kömək edirlər. Hazırda isə nəticələrinizi gözləyirik. Artıq nəticələr əlimizdədir. Və mən ümumi xalları açıqlamadan öncə istəyirəm bütün sualları bir-bir səsləndirin və kim doğru cavab verir, kim yanlış cavab verir və kim sualdan imtina edib. İlk sualımız belə idi. Qarpız bal kimi şirindir cümləsində hansı bədii təsvir vasitəsindən istifadə olunub? İlk sualımıza Arzu, Kondor və 12 nömrə komandaları hansı cavabı vermişdilər? Təşbih. Bəs Gönül komandası niyə fərqli cavab vermişdi? Hansı cavabı qeyd eləmişdiniz? Epitet. A variantını qeyd etmişdiniz, epitet, amma epitet yanlış cavabdır. Digər 3 komanda isə bu sualı doğru cavablandırıb, asan bir sual idi düşünürəm ki. İkinci sualınızı səsləndirirəm. Qeyd edilənlərdən hansı həzm borusuna aiddir? İkinci sualımıza Arzu, Kondor və Göynü komandaları hansı cavabı yazmışdılar? Ağız suyu. Ağız suyu. Bağırsaq. Bağırsaq. Ağız suyu. İndi düşünürsünüz ki, 3 komanda əgər ağız suyu yazıbsa, bu doğru cavabdır. Səhvdir. Amma belə düşünürsünüz, 12 nömrə komandası doğru cavab vermiş. Bilirdiniz cavabı yoxsa sadəcə sizin fikriniz idi? Aydındır. Yalnızca 12 nömrə komandası ikinci sualımızı doğru cavablandırıb. Üçüncü sualımız da belədir. Zəlzələlərin az olduğu ölkələr sırasını göstərin. Üçüncü sualımıza... Yenə Arzu, Kondor və Göynü komandaları eyni cavabı yazıblar, sadəcə 12 nömrə komandası başqa bir cavab yazıb. A variantı qeyd etmişdim, platforma sahəsində yerləşən ərazilərdir. Mikrofonu götürün, Ayxan. A variantını qeyd etmişdim, bu da daha çox platforma sahəsində yerləşən ərazilərdir. Bəs digər komandalar? A variantını qeyd etmişsiniz. Təyyar, biraz yüksəkdən danışın. Biz də A variantını qeyd etmişdik, digər variantlarda bu yaxında zəlzələ olan ölkələr olduğu üçün seçmədik. Çıxdaş elədik. Müəllimlər öyrədirlər, çıxdaş eləyirsən və daha asan bir şəkildə doğru cavabı tapmaq olur. Amma 12 nömrə komandası çıxdaş eləməyib deyəsən. Bizim məlumatımız yox idi, bu haqda təqdim edir. Bəs Eşkinin də məlumatı yoxdur? Yoxdur. Ona görə də yanlış yazmışsınız. Doğru cavabımız da A variantıydı. Finlandiya, Danimarka və Norveç. Dördüncü sualımızı səsləndirəcəm. Ölülərin mumyalanması necə adlanır? Dördüncü sualımıza. Bir komandamız var ki, heç bir cavab qeyd etməyib. Halbuki mən söyləmişdim ki, hər hansı bir yanlış cavab belə xal silmir. Amma 12 nömrə komandası pas söyləyib bu suala və heç bir cavab yazmıyıb. Amma digər komandalarımız cavabı yazıblar və bu cavabı doğru olur. Dördüncü sualımıza C variantı doğru cavabımız inqumasiya. Və 3 komandamız bunu doğru cavablandırıb. 5-ci sualımız da belə idi. Misirdə nələr müqəddəs işarələr adlanırdı? 5-ci sualımıza sevindirici bir hal var. Bütün komandalarımız D yazıblar. Və D də doğru cavabdır. Təbrik edirəm sizi. Heroqliflər idi doğru cavabımız.
6-cı sualımızsa belə idi. Səhv yazılan söz hansıdır? Və 4 variant verilib, bunlardan biri səhv yazılıb. 6-cı sualımıza 3 komanda doğru cavab verib. Kimdir bu 3 komanda? Rəsmi xətt sözündə bir də olmalıdır. Elə bizdə rəsmi xətt sözündə bir də biz yanlış yazmışıq o sözü. 12 nömrə komandası rəsmi xətt qeyd edib. Bəs göynü komandası siz nəyə yazmışsınız? Fəndən, haqqın və xətti. Fəndən yazmışsınız, amma yanlışdır bu. 7-ci sualımızsa belədir. Lirik, epik, dramatik növdə əsər yazan sənətkarlar sırasını göstərin. Bu ardıcıllığı siz yaza bilmişsiniz, yoxsa yox. Doğru cavabımız A variantıdır. Bu sualımıza isə yalnız bir komanda yanlış cavab verib. Bu komandamız artıq təyyar söylədi ki, göynük. Bilirdiniz yanlışa yol verdiyiniz, yoxsa ümumiyyətlə bu sualın cavabını bilmirdiniz? Bilmirdiniz. Hansı ixtisas qrupuna hazırlaşırsınız? İkinci ixtisas qrupu. İkinci ixtisas. Coşku sizdə? Doğru cavabımızsa A variantıydı. Bəxtiyar Vahabzadə, Cəfər Cabbarlı və Abdullah Şaiq. 8-ci sualınızı səsləndirəcəm. Eh, belə gözəl dünyanı dəlixanaya döndərən qadınlar didana qadınlar sözləri hansı filmləndi? 8-ci sualımıza isə bir komanda var ki, doğru cavab verib, digər 3 komanda isə yanlışa yol verib. Kimdə o filmi çox izləyən komanda? Arzu komandası. Əminsiniz ki, cavabınız doğrudur. Bəxt üzüyü qeyd eləmişsiniz siz. B variantını. Bu da doğru cavabdır. Digər 3 komanda isə yanlışa yol verib. Bəyin uğurlanması qeyd etmişsiniz. Bəxtiyar filmi. Bəs siz hansı filmi qeyd etmişsiniz? Bəyin uğurlanması. Bəyin uğurlanması, amma bu yanlış cavabdır. 9-cu sualınız isə belədir. Cəlalilər dövlətinin varlığına nə vaxt son qoyuldu? Neçənci ildə Kondor komandası? 1410-cu ildə. 1410-cu ildə. Bəs digər komandalar hansı cavabı qeyd ediblər? 1410. 1410. Hər kəs eyni cavabı qeyd edib və bu da doğru cavabdır. Cavabımız A variantı 1410-cu il idi. Sonuncu sualınızı səsləndirirəm. Süd dişinin sayı nə qədər olur? 22 yazmışdır. 22. Digər komandalar hansı cavabı qeyd ediblər? 20. 20. 20. 20. 20. Arzu komandası ümumiyyətlə unudub ki, hansı cavabı qeyd edib? Kondor komandası? Səhv var. Bəli, səhv cavabdır. Doğru cavabımız da 20 idi. Təbrik edirəm digər komandalarımızı. Və artıq 10 sualın 10-unu da səsləndirdim. Hər kəs öz yanlışını, doğrusunu bildi. Hal-hazırda isə mən ümumi halları söyləyəcəm. Sizcə ilk pillədə kim dayanır? Arzu. Bəli. Bu qalibiyyəti yenə Arzu gətirdi sizə. İkimiz. İkiniz birlikdə. Bəli. Sizin 9 xalınız var. Təbrik edirəm. 4-5 söyləyirdiniz, amma çox yüksək nəticədir. Göz sindirdik. Göz sindirdik. Kondor və 12 nömrə komandaları var. Hansı ki, eyni də onların xalları. Səhvçiz. Kondor və 12 nömrə komandalarınızda 7 xalı var. Narazılığınız yoxdur ki xalınızda. Özünüz qazanmışsınız. Göynük komandası. Hesablamışsınız xalınızı? Hesablamamışsınız. 5 xalınız var. Və artıq sizə də məlumdur ki, bir komandamız birinci mərhələnin sonunda oyunu tərk etməlidir və bugün ən az xalı siz topladınız birinci mərhələdə. Bəlkə də birinci dəfə idi gəlirdiniz, bəlkə də həyəcan var idi. Bundan irəli gələ bilər. Mən düşünürəm əlbəttə ki, sizin özünüzə məxsus fikirləriniz ola bilər. Mikrofonu zəhmət olmasa verin göynük komandasına. Bu oyuna gəlməklə nə qazandın, nə itirdin? Və yaxud da birinci mərhələdən getməyinə səbəb nədir? Birinci mərhələdən getməyinə səbəb ilk dəfə də iştirak edirdim verilişdə və öz ixtisasıma qrupunda olmayan fənlərdən çox sual düşmüşdü. Buna 5-inə doğru cavab vermişsiniz. Deməli, yarısı sizin ixtisas qrupunuza uyğun olur və yarısı olmayıb. Məhz buna görə də digər 5 suala cavablandırmamız. Çox oldu. Coşqun? Bizim ixtisas qrupumuza sualların çox uyğun deyildi. Ona görə də biz çox suallara düzünə baxdınız. Siz bununla bağlayırsınız ki, məhz buna görə az xal topladınız və gedirsiniz. Amma sizi burada görmək xoş idi bizim üçün. İnşallah yenə yolunuz düşər və ikinci dəfə gələndə artıq bu bəhanə olmaz ki, ilk dəfə idi. Sizinlə sağollaşırıq, özünüzə yaxşı baxın. Bilik xəzinəsində artıq ikinci mərhələyə start vermişik. Oyunun şərtləri ilə sizi tanış edəcəm. İkinci mərhələdə şərtlərimiz biraz dəyişir. Belə ki, sizə verilən bir dəqiqə ərzində 10 şifahi suala cavab verməlisiniz. Hər doğru cavaba görə 2 xal qazanacaqsınız, yanlış cavaba görə isə 1 xal itirmiş olacaqsınız. Və bir dəqiqə ərzində hər hansı bir suala pas deyərək, bu vaxt ərzində həmin suala qayıtma imkanı qazanırsınız. Şərtlər aydın oldu.
Əsas şərt ondan ibarətdir ki, ikinci mərhələdə yalnız bir iştirakçı bizimlə yarışacaq. İndi məsləhətləşin ki, bizimlə qalacaq. Bizim komandadan Elbrus dayansa yaxşı olar. Çünki birinci dəfə, hadisə həyəcanlanma bilər. Ona görə də Elbrus qalsa yaxşı olar. Elbrus, razısan? Sağ olun. Nə tərməsləyətdir? 12 növrə komandasından 5 gün qalacaq. Komanda kapitanı qalmır bizimlə. Arzu komandasından? Biz. Mən qalıram. Sərxan qalır bizimlə bərabər. Və digər iştirakçılarımızı dəvət edirəm ki, auditoriyada əyləşsinlər və kənardan oyunu izləsinlər. Belə, artıq digər iştirakçılarımızı yola saldıq, oyunu kənardan izləyəcəklər. Və ən çox xal olan komandamız Arzu komandasıdır, 9 xala sahibdir. Və oyuna sizinlə başlayacaq. Həyəcanlı deyilsiniz ki? Yox. Deyilsiniz həyəcanlı? Tam yox. Tam yox. Artıq şərtlər aydındır sizə, məncə izah eləməyə ehtiyac yoxdur, amma yenə mən təkrarlayım ki, bir dəqiqə vaxtınız var. Doğru cavaba görə 2 xal qazanırsınız, yanlışa görə 1 xal itirirsiniz və əgər hər hansı bir xal itirsəz, bu birinci mərhələdə qazandığınız 9 xaldan çıxılacaq. Aydın oldu? Bəli. Ümumi fən blokundan olan 10 sualı verəcəm sizə. Diqqətli olun. Hər hansı bir cavabı yarımçıq və yaxud da bilmirsinizsə, o zaman pas deyərək həmin sualı bir dəqiqə ərzində qazanma imkanı qazanırsınız. Qayıtma imkanı qazanırsınız. Hazırsınız? Bəli. Başlaya bilərik? Bəli. Ebe, həyəcanlandınız biraz. Suallar çox oldu. O zaman Arzu komandası üçün, Sərxan üçün vaxt getdi. Atabəylər dövləti nə vaxt dağıldı? 1236. Yanlışdı. Qulaq ingilis dilində necə səslənir? Pas. Çayın başlandığı yer necə adlanır? Mənbə. Doğrudur. Sferanın istənilən iki nöqtəsini birləşdirən parçaya nə deyilir? Radius. Yanlışdı. Sasanilərdə sənətkar və tacirlərdən alınan vergi necə adlanırdı? Pas. Öz mayesi ilə dinamik tarazlıqda olan buxara nə deyilir? Doymuş buxar. Doğrudur. Ədəbiyyatımızda oxşamaları bəzən necə adlandırırlar? Oxşamaları? Digər adlar. Pas. Qazaxıstan Respublikasının paytaxtı hansı şəhərdir? Astana. Doğrudur. Məmnə Xatın türbəsi neçənci ildə inşa edilib? Pas. Məmməd Söyür Şəhriyarın Heydər Babaya Salam poeması hansı vəzində yazılıb? Pas. Qulaq ingilis dilində necə səslənir? Pas. Sasanilərdə sənətkar və tacirlərdən alınan vergi necə adlanırdı? Pas. Məmnə Xatın türbəsi neçənci ildə inşa edilib? Pas. Məmməd Söyür Şəhriyarın Heydər Babaya Salam poeması hansı vəzində yazılıb? Pas. Vaxtınız bitdi. Məncə vaxtdan səmərəli istifadə etdi. Sualları artıq 2 dəfə təkrar oxudum sizin üçün. Oyun necə keçdi? Yaxşı. Amma məncə bəzi suallarda tez reaksiya verdiniz və yanlışa yol verdiniz. Artıq halını silindi. Növbəti komandamız. Kondor yoxsa 12 nömrə komandası olacaq? 12 nömrə olsun. 12 nömrə, razısınız bununla? Hər ikinizin eyni halı var, ya Kondor komandası başlayacaq, ya da 12 nömrə komandası. Hazır hiss edirsiniz özünüzü? Biraz yüksək səslə danışın, mən cavabları eşidim. Cavabı əgər yarımçıq bilirsinizsə, o zaman cavab verməyin. Baxın, ikinci mərhələyə siz keçid almışsınız. Bu mərhələ əsas mərhələdir. Vaxta görə narahat olmayın. Bir dəqiqə çox uzun bir müddətdir. Görürsünüz ki, bu 10 sualı 2 dəfə təkrarən qayda bilirik və rahatlıqla buna cavab verə bilərsiniz. Hazırsınız? O zaman 12 nömrə komandası üçün vaxt getdi. Temurun Azərbaycana birinci görüşü neçənci ildə olub? 1386. Doğrudur. Saç ingiliscə nə deməkdir? Pas. Çayın töküldüyü yer necə adlanır? Mənbə. Yanlışdır. Sferanın mərkəzi ilə ixtiyarın nöqtəsini birləşdirən parçaya nə deyilir? Pas. 9-11-ci əsrlərdə Azərbaycanda xərac toplamaq üçün ayrı-ayrı adamlara verilən icazə kağızı necə adlanırdı? Pas. Maddənin maye halından qaz halına keçmə prosesinə nə deyilir? Aqregat. Yox, sublimasiya. Yanlışdır. Əkinçilik və cücülüklə bağlı nəğmələr necə adlanır? Pas. Başqırdıstan Respublikasının paytaxtı hansı şəhərdir? Pas. Cahan Şahın əmri ilə Təbrizə Göy Məscid neçənci ildə tikildi? 1365. Yanlışdı. Tuyuq janrında olan bütün əsərlər hansı bəhərdə yazılır? Pas. Saç ingiliscə nə deməkdir? Pas. Sferanın mərkəzi ilə ixtiyarın nöqtəsini birləşdirən parçaya nə deyilir? Radius. Doğrudur. Əkinçilik və cücülüklə bağlı nəğmələr necə adlanırdı? Pas. Vaxtınız bitdi. Pas söylədiniz. Növbəti suala da. Məncə yaxşı keçdi oyuna. Yaxşı idi. Həyəcanlanmadınız, bilmədiyiniz sualları cavablandırmadınız və çayın töküldüyü yer necə adlanır? Mənsəb idi. Yəqin ki, bunda mənsəb idi, siz yanlışa yol verdiniz. Kondor komandası. Hə. Ən sonda sizinlə yarışacaq. Bəli.
Bəli. Oyuna hazır hiss edirsiniz özünüzü? Bəli. Həyəcan yoxdur ki? Bir az. Yallah. Yarımçıq bildiyiniz cavabları vermirsiniz. Doğru bildiyiniz cavabları söylüyorsunuz. Çünki yanlışa görə bir xal itirəcəksiniz və bir dəqiqə ərzində əgər hər hansı bir sualda tərəddüdünüz varsa, mütləq ona pas söyləyin. Vaxt itkisinə yol verməyin. Kondor komandası üçün Elbrus üçün vaxt getdi. Alqonlar, Losmanlar arasında baş verilən otluq belli döyüşü neçənci ildə olub? 1461. Yanlışdır. Göz ingilis dilində necə səslənir? Pas. Qurumuş çay dərəsinə nə deyilir? Pas. Yarım dairənin öz diametri ətrafında fırlanmasından alınan cisim necə adlanır? Pas. Səfəvilərdə xüsusi qoşun növü, Şah qvardiyası necə adlanırdı? Çəlik. Yanlışdır. Mayının daxilində baş verən buxarlama prosesi nə adlanır? Pas. İlin müxtəlif fəsilləri ilə bağlı oxunan nəğmələr necə nəğmələrdir? Mövsüm nəğmələr. Doğrudur. Kabarda Balkar Respublikasının paytaxtı hansı şəhərdir? Pas. Təbrizdə 85 sarayı nə vaxt tikildi? 300. Pas. Qasım bəy Zakirin Eylər müxəmməsi hansı vəzində yazılıb? Əruz. Doğrudur. Qurumuş çay dərəsinə nə deyilir? Pas. Yarım dairənin öz diametri ətrafında fırlanmasından alınan cisim necə adlanır? Pas. Vaxtınız bitdi. Elbrus. Bu sualları bilmirdiniz, yoxsa həyəcandan oldu belə? Biraz həyəcandan oldunuz. Artıq oyun bitdi bütün komandalarımız üçün və digər komanda iştirakçılarını bura dəvət edəcəm. Artıq ikinci mərhələni geridə qoyduq demək olar ki, nəticələri açıqlamaq vaxtıdır. İlk olaraq mən istəyərdim ki, komanda iştirakçıları özləri söyləsinlər, oyun necə keçdi. Hansı ki, kənarda izləyirdi Röya, buyur. Eşki necə oynadı? Həm vaxt az idi, həm də yəqin. Bir dəqiqə ama kifayət qədərdir, çünki eyni suallara qayıtma imkanı qazanırıq. Yəqin həyəcanlı oldu deyə biraz, elə də ürək istəyən nəticədir. Sən olsaydın başqa bir nəticə dəyişərdi, yoxsa yox? Məncə yox. Yox. Ayxan? Məncə Elbrusda harcısa bir həyəcan da var idi. O da bəlkə suallara cavab verməyə öz təsirini göstərir. Amma həyəcan olmasaydı, məncə Elbrusdan yüksək nəticə gözləyirdim. Yaxşı olar. Amma reallıqla barışaq ki, həyəcanlandı və... Harcısa Başqırtistanın paytaxtını bilməməsi, tarixin bir sona cavab verməməsi özünü göstərir. Yaxşı olar. Yaxşı olar, inşallah. Tamam, deyilə bilər. Bəs siz olsaydınız nəticə dəyişərdi, Ayxan? Haradasa yox, məndə də o həyəcan, yəni özünü göstərəsiydi. Amma sualların, onun bildiyi sualın cavablarını siz bilirdiniz? Haradasa, belə əksəriyyətini bilirdim. İnşallah gəlin dəfə gələndə siz qalarsınız. Bəlkə yenə qalırıq. Arzu komandası. Arzu. Düşünürsünüz ki, digər mərhələyə keçəcəksiniz. Sərxan, siz də özünüzə inanırsınız. Bəli. Artıq nəticələri açıqlamaq vaxtıdır. Arzu komandası. Ən yüksək nəticəni birinci mərhələnin sonunda siz göstərmişdiniz. Amma indi nəticələr o qədər də ürək açan deyil, deyəsən. 4 xal qazanmışsınız. 4 xal qazanmışsınız və birinci mərhələdə qazandığınız 9 xalın üzərinə gəlir bu xal. Hal-hazırda 13 xalınız var. 6 xal qazandınız və 2 xal yanlışa görə itirdiniz. Digər komandamız Kondor komandası. 7 xalınız var idi. Bu mərhələdə isə 2 xal qazandınız. 9. Hazırda isə 9 xalınız var. 12 nömrə komandası. Sizin 7 xalınız var idi, amma təəssüflər olsun ki, qazandığınız xalları da itirdiniz və elə 7 xalınız var hazırda da. Və bu deməkdir ki, ikinci mərhələnin sonunda oyunu tərk edən komanda siz olacaqsınız. Amma Eşkin çox yaxşı oynadı. Yəni, bunu reallıqla danışsaq, çox yaxşı oynadı, təmkinlə oynadı. Mən düşünürdüm ki, gələn dəfə inşallah birinci mərhələdə bu irəli gəlib, birinci mərhələdə daha yüksək nəticə göstərsəydiniz, yəqin ki, ikinci mərhələdə də, üçüncü mərhələdə keçid ala bilərdiniz. Təəssüflənməyin. Mən istəyərdim ki, yekun olaraq təəssüratlarınızı bildirəsiniz bizə. Mikrofonu verin, zəhmət olmasa. Rəya, nə düşünürsən? Oynamaq xoş idi. Belə. Eşkin? Bura gəlmək xoş idi. İnşallah başqa bir vaxtı. İnşallah. Biz sizi gözləyirik. İnşallah gələn dəfə buradan sizi qalib olaraq yola salarıq biz. Təşəkkür edirəm sizə. Yola salırıq sizə.
İkinci mərhələmizi yekunlaşdırdıq və ikinci mərhələnin sonunda daha bir komanda ilə vidalaşdıq. Üçüncü mərhələ isə iki komanda vəsiqə qazandı. Arzu və Kondor komandalarıdır ki, üçüncü mərhələdə onlar yarışacaqlar. Üçüncü mərhələnin şərtləri ilə onları tanış etmək istəyirəm. Belə ki, hər bir komandaya ayrı-ayrılıqda 5 sual ünvanlanacaq. Hər doğru cavaba görə onlar 5 xal qazanacaqlar, yanlış cavaba görə isə 5 xal itirəcəklər. Sualdan imtina etmə hüquqları var. Əgər bir komanda sualdan imtina edərsə, qarşıdakı komanda bu suala doğru cavab verərsə 5 xal qazanacaq, yanlışa görə isə heç bir xal itirməyəcək. Şərtlər aydın oldu? Aydın oldu şərtlər Kondor komandası. Və əsas şərt ondan ibarətdir ki, bu mərhələmizdə sadəcə olaraq bir fən blokundan olan 5 suala cavab verməli olacaq komandalarımız. Hazırda isə kompüterimiz mövzunu seçsin. Üçüncü mərhələmizdə kompüter mövzunu seçdi. Bugünkü mövzumuz coğrafiyadır. Kimə sərf edir coğrafiya fənnin olmağı? Arzu komandası? Tam sərf edir. Ev üstünüzə su səpdilər. Kondor komandası? Kompüterə təşəkkürlərimizi El Brusun ürəyindən oldu bu Ayxanın. Ayxanın ixtisas qrupuna aiddir, lap yaxşı. Arzu komandası, amma mən sizə inanıram. Siz bacararsınız. Üçüncü mərhələmizdə diqqətli olun. İki mərhələnin ikisində də üzündən gülüş əskiyi olmayan, təbəssüm əskiyi olmayan Arzu komandasının iştirakçısı və kapitanı Sərxan hazırda məyus və kədərlidir. İlk olaraq da sizinlə başlayacaq Arzu komandası. Diqqətli olun, 5 sual ünvanlayacağım sizə ard-arda. İnşallah bütün suallara doğru cavab verərsiniz. Və xatırladım ki, hazırda 5 xal öndəsiz digər komandadan, 4 xal öndəsiz və çalışın ki, qazandığınız xalları itirməyin. İlk sualınız belədir. Vulkanik dağlarda lavanın səthə çıxdığı qıfa bənzər çökəklik necə adlanır? Sual təkrar edin. Vulkanik dağlarda lavanın səthə çıxdığı qıfa bənzər çökəklik necə adlanır? Tez-tez eşitdiyiniz bir addır. Mütləq kitabda, yəni gözünüzə dəyib. Əgər düşünsəz, məncə tapa bilərsiniz. Çox asan cavabı var. Sual təkrar edim, diqqətlə dinləyin. Vulkanik dağlarda lavanın səthə çıxdığı qıfa bənzər çökəklik necə adlanır? Yəni, bu suala cavab vermək üçün ibtidai biliklər lazımdır məncə. Cavabınız var? Var. Krater. Krater. Kim söylədi bu cavabı? İkimiz. İkiniz söylədiniz. Bəs birdən cavab yanlış olarsa? Fərqi yoxdur. Fərqi yoxdur. Niyə belə düşünürsünüz, Sərxan? Məğlubiyyətlə barışmışam. İçimdə. Bu doğru deyil. Rəqib komandaya görə. Deyəsə, onların gücü sizi qorxudur. Yox. Biləm ki, coğrafiyadan orada uşaq var. Haradan bilirsiniz? Bir yerdə olimpiyada olmuşuğuna görə. Qalib gəliblər olar? Yox, bir komanda doğmuşuq ikimizdə. Eyni komanda doğmuşuq, Ayxanla. Bəli. Ayxan, rəqib komanda güclüdür səncə? Arzusa güclü olmasaydı, keçən o səviyyəni əldə edə bilməzdi. İnşallah yaxşı olardı, baxarı. Qratırdı. Cavabı söylüyürsünüz? Qratır. Qratır. Arzu, razısınız bu cavabı, mikrofonu götürün. Tərəddüd eləyirsiniz. Cavabı qəbul edin. Qəbul edin. Çox kinli baxırsınız digər komandaya. Rəqibimiz də ona görə qəbul edin. Amma mən çox məyus oldum ki, siz söylüyorsunuz Sərxan ki, mən məğlubiyyətlə barışıram. Qarşınızdakını hansı gücdə olursa olsun, heç vaxt məncə yüksək görmək lazım deyil. Yəni, gözünüzü qorxutmaq lazım deyil. Çünki sonunda ölüm yoxdur. Sonuna qədər mübarizə aparmaq lazımdır. Belə məğlub edilməz olmaq olar. Cavabınızı qəbul edirəm. İlk suala Arzu komandası cavabını verdi və krater söylədi. Əlbəttə ki, krater cavabı onlara 5 xal qazandıra bilər və yaxud da onlar 5 xallarından ola bilərlər.
Sualı bir daha təkrar edəcəm mən. Vulkanik dağlarda lavanın səthə çıxdığı qıfa bənzər çökəklik necə adlanır? Digər komanda maraqlıdır mənə. Sizin cavabınız var idi? Bəli. Hansı cavab? Krater. Kraterdir bu. Bu doğru cavabdır. Bəli. Cavabımız doğrudur. 5 xal qazandı komandamız. Təbrik edirəm. Sağ olun. Uğurlu başladınız. İnşallah belə də davam edər. Havanın rütubətliliyini ölçən cihaza nə deyilir? Psixrometr. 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 Aha, bəli. Cavabınızı qəbul edin. Bəli. Higrometr yoxsa psixrometr? Deyək, ona bilək fikirləşək. Higrometr yoxsa psixrometr? Vaxtınız məhdud deyil, fikirləşə bilərsiniz və mənə bir cavab söyləyin. Higrometr. Digər komanda hər hansı bir cavabınız var, söyləməyin ama. Psixrometr. Hələ fikirləşəsiniz. Psixrometrdir. Psixrometrdir. Bəli, fizikadan çəkmişəm, psixrometrdir. 100%. O bir də var, metal higrometr, nəcə o da var idi, amma dəqiq iki tərəfində var. Arzu, Sərxan sizə güvənib bu oyuna gəlib, sizə kömək eləmirsiniz Sərxanı. Psixrometr. Deyil, yoxsa higrometr. Hidro, bir dəqiqə, hidro, sudur. Nəmişdir, sizin higrometr var. Sual təkrarlayın, bəlkə sizə kömək eləyər. Eləyin. Havanın rütubətliyini ölçən cihaza nə deyilir? Higrometr yoxsa psixrometr? İkisindən biri düzdür. Əsədim dərsi yaxşı oxuyur. Psixrometr deyək. Cavabınız var deyə sözünüzü görür Ayxan. Cavab versinlər, sonra fikrimizi bilirəm. Mən onu da soruşmuram sizdən. Sadəcə soruşuram, cavabınız var yoxsa yoxdur? Var, psixrometr deyək. Doğrudur bəs bu cavab, əminsiniz? Higrometr. Higrometr olmazdı, psixrometr deyək. Dəyək. Psixrometr. Psixrometr. Bəli, psixrometrdir, yoxsa higrometr nəsə deyək. Digər cavabınız necədir? Higrometr. Higrometr. Psixrometrdir. Cavabı qəbul edin? Edin. Arzu, siz də razısınız bu cavabla. Mən cavabı qəbul edim. Bəli, edin. Cavabı qəbul edirəm. Cavabı qəbul edirəm, cavabı qəbul etdim. Təəssüf edirəm. Higrometr. Bəli. Ayxan, cavabı bilirdiniz? Bəli. İlbrus? Mən o qədər. Siz oyunu kənardan izləməyə üstünlük verirsiniz, hə? Üçüncü mərhələdə. Yox, o da mənim tərəf müqabilimdə. Kömək elədi sizə higrometr cavabı? Bəli, özündə fikirləri var, özünə məxsus. Hansı fikirləri də o özünə məxsus? Higrometr bir sözdə o, hansı fikirləri ola bilər o cavabı? Hecalar ağa. Arzu komandası. Bilmirəm deyirsiniz, amma bilirsiniz. Birinci suala doğru cavab verdiniz. Sevincdən, bəlkə də ikinci suala çox düşünmədiniz və bax, belə oldu nəticəsi. Digər suallarda inşallah diqqətli olarsınız. Üçüncü sualınız belədir. Abşeron yarımadasında əsən isti cənub şərq küləyi necə adlanır? İsti cənub şərq küləyi. Tez-tez eşidirsiniz hava proqnozlarında. Cilavar olar, xəzri küləyi. Siz cavabı söyləyəndə digər komandaya baxırsınız. Bəlkə reaksiyasına baxır ki, yəni ki, məyus olsa deməli doğrudur cavab. Sevinsə deməli yanlışdır. Kilo var. Onlar da heç sizə baxmırlar. 100% kilo vardır, deyim. Xaç edin. Kilo vardır, çünki İran tərəfdən də cənub şəhərdə belə götürəndə kilo var, kilo var. Kilo var söyləyirsiniz. Bəli. Bu üçüncü sualdır. İnşallah, mən nəticəni açıqlayanda da üzünüz belə gülər. İnşallah. Arzu, cavabı qəbul edin. Digər komandaya baxaq görəyim, məyusdurlar yoxsa sevincli? Cavabı söyləməyin hələ. Məyussuz yoxsa sevincli? Məyus. Və bu o deməkdir ki, sizin cavabınız doğrudur. Təbrik edirəm sizi. 5 xal daha qazandınız. Xeyli mətməyə salam. Dördüncü sualınızı səsləndirirəm. Eyni mütləq hündürlükdəki nöqtələri birləşdirən əyri xətlərə nə deyilir? Yox, məcəm qalaq başlayacaq. Eyni müxtəlif hündürlükləri. Sual təkrarlar. Eyni mütləq hündürlükdəki nöqtələri birləşdirən əyri xətlərə nə deyilir? Eyni mütləq hündürlükdəki nöqtələri birləşdirən əyri xətlərə nə deyilir? Mən boynuna atıram, sənə cavab ver. Sərxan artıq geri çəkildi, heç bir cavab söyləmək istəmir. Cavab verəcəyiniz var, arzuya tapışıram. Və arzu. Mənim boynumdan. Günah, babalı arzunun boynuna. Bəli. Arzu?
Arzu cavabı yalnızca ürəyində fikirləşir və səssizcə Sərxana söylüyor ki, Sərxan söyləsin, hə? Cavabım da yəni. O qədər də əmin deyiləm, mən görə. Əmin deyilsiniz. Biraz yüksək səslə danışın, Arzu. İmtina edəcəksiniz sualda. Digər komandaya şans verəcəksiniz. Bunu istəmirəm də. Digər komanda artıq cavabı qeyd edib deyəsə vərəqdə. Cavabınız var? Söyləməyin ama, bu doğru cavabdır sizcə. Əminsiniz cavabınızı. Ama izoddur, izod, hatta. O yüzden dalır. Sen pas deyək. Deyək, onlara xal çeyirək. Ne olsun? Yaxşı, ne olur, olur da onsuz da. 18, 18, 9. Mən 14 olacaq da bir seviyyada. İş getdi. Sərxan xallarını hesablayır. Ne oldu? Pas. Pas? Pas. Pas ödəyirəm. Pas. Sualdan imtina edildi. Digər komandaya bir fürsət oldu. Yəni, zəhmət olmasa sualı başdan bir təkrar edəm. Sualı başdan təkrar edirəm. Eyni mütləq hündürlükdəki nöqtələri birləşdirən əyri xətlərə nə deyilir? Əslində, bunu üç cür səsləndirirlər. İzohips, izogips, horizontal. İndi mən bunun hər hansı birini deyirəm, sonra mobisi çıxar. Yəni, bunların üçünü də deyirəm. İzohips, izogips, horizontal, hər üçü eyni mütləq hündürlüyə malik olan nöqtələri birləşdirən səli-səli xətlərdir. Cavabı qəbul edim. Üçünü də qəbul edirsiniz. Amma razı deyiləm, bir olmalıdır. Üçü də eyni şeydir, ha yəni. Üçü də eyni şeydir. Siz biraz mübahisə edin. Üç cavaba qalmış olacaq. Əsasən, horizontal gedir. Amma məsəl üçün, testə düşə bilir ki, eyni mütləq bu horizontal da gedir. İzohips də gedir, izogips də gedir. Üçü bir mənanı verir də, eyni cavabdır da. Horizontal deyirəm, bəli. Cavabı qəbul edim. Bəli, edim. Bəli, edim. Cavabı qəbul etdim. İzohips, horizontal. Amma bir olmaq. Bu cavabların hamısı eyni mənanı kəsb edir. Eyni mənanı kəsb edir. Məhz buna görə də cavab doğrudur. Və siz də bunlardan birini səsləndirsəydiniz, hansı ki Arzu söylədi məncə, horizontal söyləmişdi, bu doğru cavab olardı. Təəssüf edirəm. Təbrik edirəm, sizi 5 xal qazandınız. Son sualınızdır. Diqqətli olun. Əhalinin təbii azalması necə adlanır? Təbii azalması. Əhalinin təbii azalması necə adlanır? Demografik partlayış, demografik istəyir. Partlayış bilim artımda demografik tənzimlənməsiniz. Yox. Çətin sual deyil. Çox asandı, biraz fikirləşin. Demografik siyasət. Sualı təkrarlar. Əhalinin təbii azalması necə adlanır? Demografik tənəzzül. Allah haqqı. Yox, pas yox, o bilcaq da. Tənəzzül daşıqlar ki, tənəzzül. Deyəsə, hər hansı bir variant tapmışsınız? Var. Biz nə bilir? Əmin deyilsiniz amma, yəni tərəddüd edirsiniz. Tənəzzüldən mi? Tənəzzül söylüyorsunuz. Demografik tənəzzül. Hər hansı bir cavab söylüyorsunuz? Yoxsa 18 xalımız var, belki onu rətib bilmədilər. Onlar nasıl... Disk düşdü də, 5 xal çıxdı. Niyə çıxdı ki? Biyasa bitmədi. Onsuz o bir dənə düzdür, yoxdur. Yaxşı, nəsə, onun üçün... Cavabınızı dinləyirəm. Deyək, deyək. 18 xalımız. Demografik tənəzzül. Hayda. Risk edək. Variantınız var, uşaqlar? Var. Buyurun. Demografik tənəzzül. Demografik tənəzzül. Cavabı qəbul edim. Nə olur, olur da. Bəli, qəbul edim. Artıq qorxmursunuz xal itirməkdən? Yox. Mən sifət etdim, qəbul edəmiş yox məlubiyyəti. Cavabı qəbul etdim. Bəli. Arzu söylədiyi kimi, cavab səhvdir.
Doğru cevabımızsa, belki diğer komanda bilir doğru cevabı. Siz əhalinin azalması dediniz. Bəli, azalmasını söylədim. Demografik böhran adlanır. Doğrudur. Ama 5 xal kazanmırsınız. Niye? Çünkü diğer komanda artık yanlış cevap verdi. Sualdan imtina etmedi. Eğer sualdan imtina etseydi, siz 5 xal kazanmış olacaktınız. Heç ne oldu? Artık sizin için oyun bitti. Diğer komandayla oyuna başlayacak. Dikkatli olun, belki imtina ederlerse sualdan doğru cevap vererek 5 xal kazanabilirsiniz. Her doğru cevaba göre 5 xal kazanacaksınız. Yanlış cevaba göre 5 xal itirirsiniz. İmtina edersinizsə heç bir xal kazanır və yaxud da itirmirsiniz. İlk sualınız isə belədir. Yer səthindən magmatizm prosesləri ilə yanaşı bu proseslərlə əlaqəsi olmayan vulkanlar da geniş yayılıb. Belə vulkanlara nə deyilir? Bilirsiniz? Sualı bir də təsir edə bilərsiniz. Yer səthindən magmatizm prosesləri ilə yanaşı bu proseslərlə əlaqəsi olmayan vulkanlar da geniş yayılıb. Belə vulkanlar nə deyilir? Ne adlanır böyle vulkanlar? Palçıq vulkanı. Palçıq vulkanı. Bu doğrudur? Bəli. Cevabı kabul edin. Bəli. Cevabı kabul etdim. İlk sualınıza cevap verdiniz. Digər komanda da ilk sualına doğru cevap vermişdi. Siz de. Belki de tələssiz bu cevabı vermekte. Yok, tələsmədim. Tələsmədiniz. Eminsiniz əlbəttə ki 5 xal kazandınız. Təbrik edirəm. Bilirdiniz bu cevabı Sərxan. Artıq ilk sualdan 5 xal sizindir. İkinci sualınızı səsləndirəcəm. Diqqətli olun. Birinci sualını sevinib, ikinci sualı yanlış cavablandırmayın. Zəlzələ təkanlarının yarandığı sahə necə adlanır? İkinci sualımız belədir. Zəlzələ təkanlarının yarandığı sahə necə adlanır? Hipocenter. Hipocenter. Bu sizin, Elbrus sizə kömək edir cavabda? Yoxsa siz tək başına qərar verirsiniz? Özü desin, ha. Elbrus? Yox, o qədər də. Yox. Bilmirsiniz, yoxsa qarışmaq istəmirsiniz ümumiyyətlə, güvənirsiniz Ayxana? Mən güvənirəm Ayxana, həm də mənim həm ixtisas qrupum da ölü. Mən deyənəm səhv çıxardım. Ona görə. Siz yarandığı sahə demişdiniz, elə? Sual təkrar edim? Yox. Dəqiqləşdirin cavabınızı. Zəlzələ təkanlarının yarandığı sahə necə adlanır? Hipocenter. Hipocenter. Cavabı qəbul edim? Bəli. Cavabı qəbul etdim. Digər komanda, hər hansı bir cavabınız var idi? Eyni cavabıydı. Hipocenter. Siz de bunu düşünmüştünüz. Bəli. Ve düşünürsünüz ki, bu doğrudur. Bəli. İkinci sualımız belədir. Zəlzələ təkanlarının yarandığı sahə necə adlanır? Kondor komandası isə hipocenter cavabını verdi. Bu isə doğru cavabdır. Təbriklər, 5 xal daha qazandınız. Üçüncü sualımız belədir. Abşeron yarımadasında əsən yerli şimal küləyi necə adlanır? Xəzri. Xəzri. Şimal, şimal, şərq küləyi Xəzri adlanır. Cevabı kabul edin. Bəli. Cevabı kabul etdim. Məncə bu nisbətən asan sual idi. Çünki digər komandaya da bu səhvdə sual verilmişdi və gilavar cavabı idi. Sizdə də xəzri doğru cavabdır. Bu cavabı kabul etdi və 5 xal daha qazandınız. Dördüncü sualımız belədir. Okean və ya dənizdə eyni duzluluğa malik olan nöqtələri birləşdirən əyri xətlərə nə deyilir? Çox asan bir sualdır. Eyni duzluluğa malik olan nöqtələri birləşdirən əyri xətlərə nə deyilir? Cavabınız var, Arzu komandası. Var. Biraz önce sizə bu səhvdə sual verilmişdi, amma siz imtina etmişdiniz. Biz oradasa orada bir hərif söhbəti var, orada yanılırıq. Onun üçün də pas demək istəyirəm. Pas söyləyirsiniz. Və mən variantınızı soruşmayacağım, çünki digər komandaya bu kömək ola bilər. Arzu komandasından? İmtina edirəm. Kimə tuturuq üzünüzü? Sərxana tutaq üzünüzü. İmtina edirəm. İmtina edirsiniz. Heç bir xal itirməyəcəksiniz cavaba görə, Sərxan? Yox. Cavabınız yoxdur? Yox, onsuz da duzmuş yox, yoxdur. Heç bir deyim, cavab söyləmədilər. Bizo qalindir. Əlbəttə ki, bu doğru olaraq qəbul olmayacaq, amma doğrudur. Varsa izogamin ilə izogalin arasında qalmışdım, ona görə. Mınalı ilə. İzogalin doğru cavabı idi. 5-ci və sonuncu sualınızı səsləndirirəm. Əhalinin sayının kəskin artması necə adlanır? Demografik partlayış. Partlayış. Partlayış.
Digər komandaya azalması sual verilmişdi və tənəzzül cavabını vermişdilər. Sizsə demoqrafik partlayış artması partlayış 1960-cı ildən dünyada çox gedirdi da. Orada kəsin yayılır da. İnkişaf etməkdə olan ölkələrdə. Cavabı qəbul edin. Bəli. Cavabı qəbul edirəm. Cavab doğrudur. Təbriklər. Sonuncu sualınız idi bu. 5 xal daha qazandınız və oyun bitdi. Nəticələr artıq məlumdur. Sərxan, mənə təsdiq baxmaq lazım deyil. Öz xalınızı hesablamışsınız yəqin ki. Bəli. 13 xalınız var. Digər komandanın 34 xalı var. Və artıq nəticələrdən məlumdur ki, Kondor komandası yarım finala vəsiqə qazanır. Sizi daha sonra təbrik edəcəm ilk olaraq. Arzu komandasından Sərxanı özümü tutmaq istəyirəm ki, oyunun yarısından etibarən Sərxan söylüyür ki, mən məğlubiyyətlə barışmışam. Bəli. Nə düşünürsünüz, niyə məğlub oldunuz 3-cü mərhələdə? Bura qədər gəlmişdik. 3-cü mərhələdə heç birimizin ixtisasında olmayan coğrafiya görə. Hansı fən olsaydı qalib gedərdiniz burdan? Fizika, sonra ədəbiyyat, tarix. Amma məncə coğrafiyanı siz söylədiniz ki, bilmirik. Buna baxmayaraq çox yaxşı cavablar verdiniz. Təsadüfən idi. Təsadüfən idi. Bu təsadüfən deyil, təsadüfən bildiyiniz siz biliklər idi ki, ortaya qoydunuz və çox yaxşı nəticə göstərdiniz. Amma bəzi suallar vardı ki, bilərəkdən demədiniz. Bu və yaxud da hər hansı səhvlərə yol verdiniz. Bu isə xal itkisinə səbəb oldu. Nə olursa olsun, bugün məğlub olaraq buradan ayrılırsınız, amma inşallah yenə gələrsiniz və qalib olaraq ayrılarsınız buradan. Yəkin olaraq fikirlərinizi almaq istəyərdim sizin. Sərxan və Arzu. Sizə minnətdarıq bizi buraya dəvət etdiyiniz üçün və rəqib komandaya da uğurlar arzulayıram. Finala çıxın Yesus. Necə? Finala çıxın Yesus. Belə olmaz Sərxan Ayrıq. Dur, tanış. Arzu? Mən də sizə təşəkkürümü bildirirəm və ən azından bura gəlib çox şey öyrəndik və... Mən sizə inanıram, sizin elminizə inanıram həqiqətən də və çox yaxşı şəkildə onu nümayiş edirsiniz. İnşallah gələn dəfələrdə gələrsiniz, oyunumuza iştirak edərsiniz, daha yaxşı bir şəkildə buradan ayrılarsınız. Mən sizə təşəkkürümü bildirirəm, sizin valideynlərinizə, məktəbinizə, müəllim və şagird kolleksiyasına təşəkkürümü bildirirəm ki, sizi bax belə bu şəkildə boya başa çatdırıb və hər zaman bura gələn uşaqlar əlbəttə ki, mənə təşəkkürlərini bildirir. Mən isə bütün komanda heyətimizə təşəkkürümü bildirmək istəyirəm ki, bu işdə çox çətinlik çəkirlər, çox əziyyət çəkirlər. Onlara təşəkkürümü bildirirəm. Sizi isə yola salmıram, elə burada dayanın, çünki artıq verilişin vaxtı bitir. Kondor komandası, təbrik edirəm sizi. Çox sağ olun. Biz də sizə təşəkkürlərimizi bildiririk ki, belə bir layihə hazırlamışsınız və Sərxandan fərqli olaraq, vizolara gələcək həyatına uğurlar arzulayıram. Sərxan sadəcə zarafatla söylədi. Yox, zarafat deyək, bir çox da mən özümə yol yoldaşı olub. Yəni biz haradasa Şəkinin adını qorumuşuq yarışda. Və buna görə də yenə də sizə çox təşəkkürlərimi bildirirəm. Mən də sizə təşəkkürümü bildirirəm. Elbrusa da təşəkkürümü bildirirəm. Elbrus bugün sanki oyunda deyildi. Heç biz onun səsini eşitmədik. Oyun dedim mənim deyiləm. Üçüncü turda mənim ixtisasım öyle idi, coğrafiya. İkinci turda olmaz, üçüncü mərhələdə olur. Üçüncü mərhələdə. Üçüncü mərhələdə mənim ixtisasım öyle idi, amma ilk iki mərhələdə biz ikimiz müştərək cavab verdik. Burada mən həm komanda yoldaşım, həm sinif yoldaşım olan Ayxana təşəkkür edirəm ki, belə bir təşəkkür cavab verdik. Mən də sizi təbrik edirəm, yarım finala vəsiqə qazandınız. İnşallah daha bir çətin oyun sizi gözləyir. Uğurlar sizinlə bərabər olsun inşallah. Təşəkkürlər, sizinlə də sağollaşıram. Bugünlük bizə ayrılan vaxt burada bitir. Sağlıqla qalın.